İndi açar A, daha doğrusu sayfa 9'u ve A ikinci çalışmanı. Ve burada deyir ki şartında hörünüt videohollinizi, yani kulağı asın ve tekrar edeyim. Bunu siz özünüz kulağı asıp tekrar edersiniz. Mən əsas burada demeyi istediğim cümlelerin tercümesi ve işlenme yeridir. Yani belə. Deməli, burada deyir birinci cümlədə yazılıb Vi Haysensi. Bunun tərcüməsi hərfi olaraq belədir. Siz necə adlanırsınız? Yəni bu şəkildə. O da deyir Ich heiße Franziska Binder. Mənim adım, daha doğrusu mən adlanıram Franziska Binder. Və yaxud da deyir Mein Name ist Peter Heinemann. Deməli, əgər Ich heiße ilə dedinizsə, və my name ilə deyirsinizsə, onda mütləq şəkildə, yəni ad və soyad ikisini bir yerdə cavablamalısınız. Sonra, deyir, wie ist Ihr Vorname? Sizin deyir, ilk adınız necədir? İlk adınız deyəndə bu sizin birbaşa adınızı soruşur, familiyanızı yox. Deyir ki, sizin adınız necədir? Deyir, cavab verirsiniz. Mein Vorname ist. Burada Franziska'da siz öz vornameniz, yani öz adınız neredeyse onu deyirsiniz. Ondan sonra deyir, wie ist Ihr Familienname? Familiennamenin yerine indilerde bu sözü görebilirsiniz. Nachname. Bu söz de familia demektir. Demeli, siz de cevap verirsiniz. Mein Familienname ya da Mein Nachname, her ikisinin cinsi kişi cinsidir, çünkü name sözü kişi cinsindədir. Məsəl üçün, özüm üçün deyirəm, Mein Nachname ya da Mein Familienname ist Fərhadlı, bu şəkildə. Ondan sonra sual verir, Wie alt sind Sie? Sizin neçə yaşınız var? Bu şəkildə. Və cavab verirsiniz, Ich bin. Məsəl üçün özümü deyim. Sie bunu 20 Jahre alt. Mənim 27 yaşım var. Bu şəkildə. Ondan sonra Woher kommen Sie? Burada sualı yazmışam. Deyir ki, siz haradan gəlirsiniz və yaxud da siz haralısınız? Yəni bu bizim hələ ki birinci dərsimizdə mənası siz haralısınız deməkdir. Məsələn, mən deyirəm Ich komme aus Tovuz, Azerbaycan. Bir də bu A3-də aşağıda var. Deməli, Alman dilində bəzi ölkələrin də artikelləri var. Ona görə də bu ölkələrin qarşısında, yəni artikeldən asılı olaraq, hələ bunu başa düşəsi, yəni A1 səviyyəsində başa düşəsi deyilik. Amma ismin hallarını keçdikcə və prepozisionları keçdikcə onda biləsik ki, bu niyə belə oldu. Biz burada hələ ki avtomatik əzbərləyək. Artikelli ölkələrdən biri Türkiyədir. Məsəl üçün, deyəm, Ich komme aus der Türkei. Ukraynanın da artikeli var. Ich komme aus der Ukraine. Sonra Schweiz'in de artikeli var. İsveçrənin. Ich komme aus der Schweiz. Sonra Amerika Birleşmiş Ştatlarında artikel cəmdədir. Ona göre bu şekilde olur. Ich komme aus den USA ve ich komme aus den Niederlanden. Bu da Hollandiya deməkdir. Bu şəkildə. Deməli, indi qayıdaq təzədən A2-də. Orada deyir ki, wo harada yaşayırsınız? Bir de sizin peşənizi soruşanda deyir ki, yəni sual verirəm ki, sizin peşəniz nədir? Onda cavab veririk ki, daha doğrusu soruşuruq ki, Was sind Sie von Beruf? Daha doğrusu siz peşəcə, yəni nəsiniz? Bu kimi bir tərcümə olunur. Ve cevabı verende iki hissiye bölünür. Kişiler bir cür deyir, kadınlar bir cür deyir. Eğer, mesela için desem ki, mən müəlliməm, yani mən özüm kişiyəmsə ve kişi cinsindəyəmsə ve müəlliməm deyirəmsə, deyirəm, ich bin Lehrer. Veyahut da kadınamsa, deyirəm, ich bin Lehrerin. Deməli, qadın cinsində hər
həmişə peşələrin sonuna bir dənə in əlavə eləyəsiyik. Və yaxud da deyirəm, mən həkiməm, ich bin Arzt. Amma burada qadın cinsinə keçəndə a umlaut qəbul eləyir. Olur, ich bin Ärztin. Ich bin Ärztin. Bu şəkildə. Deməli, peşələrdə kişi cinsi olduğu kimi qaldı. Qadın cinsinin isə sonunda həmişə in oldu. Əgər tək peşə olmasın, deyirəm ki, mən tələbəyəm. Kişi cinsində deyirəmsə, deyirəm, ich bin Student. Qadın cinsində üstünə bir dənə in gəlir. Olur, ich bin Studentin. Bu şəkildə. Ondan sonra axırıncı sual A2-də belədir. Welche Sprachen sprechen Sie? Deyir, hansı dillərdə danışırsınız? Da deyir, meine Muttersprache ist Deutsch, mein ana dilim Deutsch, yani Alman dilidir. Sonra da deyir, ich spreche auch Spanisch und Englisch. Mən həmçinin İspanyolca və İngilis dilində də danışıram. Biz yəqin ki, deyərik ki, meine Muttersprache ist Azerbaycanisch və ich lerne jetzt Deutsch. Yəni, mən alman dili öyrənirəm.